Salam, əziz və dəyərli izləyicilər, axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz və dəyərli izləyicilər, bugünə olan üçüncü videomuzun çəkilişinə başlayırıq. İlk olaraq biz Karyel'deyik, beton sifariş etmişik. Salam, yorulmayaq, sən nə var, nə yox? Onun üçün də biz burada betonumuzu götürüb və dərhal gedəcəyik iş yerinə. Yəni, Günlər bacının həyətinə. Hə, qardaş, nə deyirdin? 8 dənə oldu. Davay, davay, problem yox. Hə, Ruslar, gəlmişdin belə yerlərə? Xeyr. Necədir, belə yerlər yaxşıdır? Bəli, çox. Kamaz şoför olmaq istəyirsən? Nə? Hə? Nə olmaq istəyirsən? Thank you.
Rəhmədə oldu. O şəkilə görür. Ona görə gəldik ki, bəzi hallarda olur ki, misal üçün biz görmürük nə qədər simit istifadə olunduğunu, ancaq onun üçün dəqiq öz gözlərimizlə görməsi üçün özümüz gəldik, öz əlimizlə keçdik. Yəni, sürücü ola bilər deyər ki, 32-də vurmuşu, ancaq ola bilsin ki, 32-də vurmaz, biraz az vurar. Onun üçün də özümüz gəldik ki, tam dəqiq şəffaf olur.
Gel şu an. Evet izleyiciler, artık maşınımız bunlar bacın heyetinden daxil olacaq inşallah. Oy. Salam uşaqlar, salam. Salam. Nə tərsiz? Adın nədir? Nihat. Nihat? Bəli. Kimin olsa? Natqin olsun. Natqin? Köməyə gəlmişsən? Hə, bəli. Şişədən. Ha, əlcəklər hamı taxsın, əlcəklər hamı taxsın, Nurpaşa doktor. Hamı əlcəklərini taxsın. Rafıq hanı? Rafıq maşını. Hamı əlcəklərini taxsın. Sağ, göstərin onu. Su verirlər onu. Vermədilər, deyib yox. Ne demedin? Bir şey edelim ki. Heyb yok, sağ olsun. Heyb yok, heyb yok. Sen uzattın mı? Yes, yes. Ana hanı. Adın ne oldu canım? Adın ne oldu? Kamil. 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 Sen adın ne oldu? Revan. Bir Revan. Ha. Sen de Zehra. İki gün kaldı. İki günden sonra özünü dönüyor. Efendim, ne ter gidiriş? Kendi çok verdi. Helal. Allah hayır versin. Sen sağ ol. Bugün meyhaneye gidemem sen. Bugün meyhaneye gidemem sen. Her şey yok. Meyhane lazım diyor. Herkes bacım işte. He, Rafi kardeş. Deməli, Rusiyada yaşayan bizim... Aralıdır. Ha? Görüşürüz, dinim çay. Aralıdırım. Yo, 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 mən o şəhəri yenmərəm. Eyb yox. Qaldı. Bacımız 50 manat vəsait göndərdi ki, Rafiq qardaş anasına mermiyib alsın. Allah canı sağ eləsin o bacımız. Eyli bacımız, Qazan şəhərindən. Bəli, Allah canı sağ eləsin, ömrünü uzun eləsin. Dünya durduqca ona xoşbəsri yarışmıyam. Qazancı boğulsun. Mən o çəkirdim. Sen öyle, gireme işte, sen bana öyle. Yaxşı ki, o maşa başımızı oynadı bizim. Yazıq Bakıdadır. İçilərdə gedib elə bir maşınlar elə bir yerə gedir, çıxa bilmir. Təzdən gedib başqa maşa sifariş eləmişəm. Bunu eləmi? Ha, Allahın da olsun, kariyerə getmişəm özü. Yaxşı ki, zəng eləmişəm. Zəng elədi dedim, ha, qardaş, sağ qurban olum. Əgər alınmırsa, bizi də saat 11-dən orada uşaqlar gözləyir. Təzdəndən bir dənə nömrə verir, gedirəm maşını tapmışam. Aparmışam özüm kariyerə ki, vaxt itməsin. Sən o simenti gözüm atmışam ki, vaxt itməsin. Əcəklər sağ var mı? Nurpaşa efendimiz. Ya Allah, sen özün xeyir ver. Allah bir daha olmayan insanlara qismət eləsin. Hər bir vətəndaşımızın evi olsun inşallah. Ya, çəkin, çəkin gəlsin uşaqlar, çəkin. Betonumuz quru, əmi. Beton qurudur, bilirsən? Qurudur, su ver. Var mı su ehtiyacında? Bəli. Bəli. Beton qurudur. Bilirəm, su verir. Nurpaşa doktor, bəlkə pencəyə çıxardasan, əfəndim. Rahat işləməyə görə.
Zələyədə su vurur, axıq, suyu vurur. Pəncərələri çıxardın uşaqlar. Sən biraz kənara dur, boş ver. Var eləsin. Siz ki valiyə əl tutmuşsunuz, Allah sizi var eləsin. Elə bir ki, hacı az, ziyarətə gedib gəlmirsiniz. Uşaqların həqiqətən vəziyyəti çox gərgin idi. Əziyyət çəkirdilər efsarı. Qaşqın adamlardılar. Allah sizi baş atan eləsin, Allah sizi var eləsin. Çox da, qonşusu qohum? Qonşuyuq, yox, elə həm bir rayonluyuq, qohumluğumuz yoxdur, amma qohumdan da şirin işdir. Allah həmçə mehriban eləsin, qonşunuzdan əsik olmayasınız. Sağ ol, Allah sizi var eləsin. Siz ki bu işi görmüşsünüz. Allah haqqı elə bilir, Kəbəni ziyarət edib gəlmişsiniz. Allah razı olsun. Çox sağ olun. Sağ ol, Allah. Allah sizi var eləsin. Sağ ol. Vatan yerdə bizə bax yaxşı. Ver gəlsin, ver gəlsin. Verlədi, qoy gəlsin o tərəfi də verir. At bunu övrəyə, at bunu övrəyə daşı. Yaxşı, bura yaxşıdır. Yaxşıdır, aranı doldurun. Bura yaxşıdır. Rabik, ver arxıya. Hər ehtimala qarşı gözləyək də, belə olaraq saxmaz. Yaxşıdır, dənə saxla, saxla, saxla. Ay uşaqlar, kömək eləməyənlər kənara çəkilsin. Kənara çəkilin. Kömək eləməyənlər kənara çəkilsin. Uşaqlara məcəzlik eləməyin. Yaxşı, yaxşıdır. Yaxşıdır. Gözdə. Zələyə. Əmi, su buyur, su, su. Maşını biraz irəli verə bilməzsənsə? Verəcəkdə, mən versin. Biraz irəli ver, uşaqlar rahat işləsin. Çürür orada, çürür orada. Verşə, verilə bax, gəlsin, bura verəsin.
Yok, yok. Benim. Şunlar bak, gözlerim bir daha aydın olsun. Allah'ın büyük bir gününe şükür vardır. Allah çok çok değer versin. Balaların koyuna kesin. Bazımızı koydum abi bazı biraz. Çok koyuyorum size bazı. Fransız yanı bazı. Yakşı, yakşı, yakşı. Uşaklar bir tane yol verin. Var mı materyal? Hele var da. Abi biraz verersen geri, orada biraz seyrek yer var. Çok kalın materyal. Şöyle aktı. Hayla. Çok kaldı. Var canım, yaxşıdır. Verin, ora dartın biraz da verin. Uşaqlar verin, oranı kaldırın. Çekin, ora biraz da yaz fason olur. Ha, çekin, oranı da biraz qəlbiləşdirin. Ha, yaxşı değil mi? Maşını geri ver, bayağı durduğun yere, birinci durduğun yere. Kesin var, orada yer var, kesin orada. O tarafa. Sen de orada dur. Rabi, o tarafa. Arkanı bol eleyin, arkanı bol eleyin. Buraya esas yüz lazımlar. Gel, hamı senin yanında durmalıdır. Yürü baba, çeksinler de bunu. Çeşir de, onlar da uzak, mesela mesafe uzakta asır Rafiq. Ha. Buran ben Buran daşlı olmuş. Buran Arhan Nurpaşa'ya materyal ver. Oradan Şeh Paşa kardeş.
Başa çək, başa. Ver, material ver gəlsin. Deyirəm, möcüzədir, o kağız bunun içində yoxa çıxır. Simentin kağızı yoxa çıxır. Kağızlı qatırlar. Hə, kağızlı. Çək, Nur Paşa, başa çək, başa. Ebi o, de bura çək geçsin, tin dolsun. Tinə ver, tinə, kubikin tininə. Həm qaldı material. Çox qalıb. Hə? Vay, bunu nə sər eləyə, nə var axı? Üstündən bir dəfə qalıb yerdik. Hə, 500-də 500-də qalıb. Ay, balan sağ olsun. Deyilə bu ortalamada. Ay, Allah balanı saxlasın. Hə, qəşək. Hə, daha üstə palçıqlar qatmağa. Yaxşıdır uşaqlar. Hə, hə, əla. Nurla, çökəyə biraz vermək olardı. Hə, ora biraz ver. Deyə bura ver, biraz ver. Bu qoyu buradan verir. Hə, oradan yox, qoy versin, çökür, çökə. Hə, bax bura vermək olar. Yaxşı, yaxşı. Qramımız olmaz problemi yoxdur. Yox, problemi yoxdur. Mecbur üstün düzeyliyim ki, bu da sonra kanser üstüye geçer. He, eyla, eyla. Sen ver gel, gel. Götürün, taşlar götürün uşaqlar. Geçe taşlar götürün. Yumru eləyin, yumru. Qutardı. Hay Allah, nə qədər var imsə? Bana gələk 5 yerini. Hələ usta 8 deyirdi, mən yendidim aşağı. Usta deyirdi 8. Hələ mən orada bir kub aşağı eləmişim. Yayın, bəri yayın uşaqlar, bəri yayın, nazi eləyin. Zəfər, nə bacarsan davranı geniş götür. Rəş, artıqın rebi yox, rəsi olmasın. Hədə ona görə düzəldir. Üstün sıxar, əmə, material ver. Orada bir sən niyə artıqdır? Orada kon elə bir vurmalıdır, yarım kon üstündə durdum, kök kon vurdum. Həmən puldur, bəli. Amma elə bir üstündə durdum, həmin simenti qoymadım elə bir üstündə oradan qalar. Həm də traktorun üstündə durdum, elə bir dolu vurdu da. Ona görə, hə. Və əlbəttə ona görədir. Hə, orada... Hala fotoğallar geliyor mu? Ya dur lan, ver diyor kapının pinine.
Kapı örtülene kadar inemeliyiz. Kürek olmaz görən kürek. Sen alırsan bütün bakalım. Asla batıq. Üstümüz batıq. Şey bir yok. Əliyar. Əliyar dadın. Əl ağa. Kürek durmuş. Ketman yoxdur sizdə. Ketman yetdi, ketman yetdi. Tırmık yetdi, ketman yetdi. 3 milyon tırmık alacak, gelin. Hay Cəfər, Allah sana değmesin kardeş. Ha, bu laf əla oldu ki, beton karıştıranı rahat olacak. Hə, yaxşıdır, yaxşıdır qaqa, yaxşıdır. Yaxşıdır. Sağ, ondan bir 5 saloş götür at deyə o bunu öyrən üstə. Çökək oraya. Hə, götür, getir bura. Getir bura, 5 saloş, 6 saloş. Ve at üçüncü. Get, get, dol dol get saloşu. Hadi bir 6-7 saloş yap sal. Sen qonşusan da elə? Qonşusan? Yox, elə qonşum. Elə? Qohumdur. Hə, elə kömək eləməyindən gördüm. Sən yandımandan gördüm qohumdur onun hiss olduğunu. Cəfər, ay yaşa, ay yaşa, kapını ör. Görsən o tini götür, tini götür. Taşı götür at bəri. O biri kapını da örtün, onu da biləsiz. Ölçünü. Məftirin qaldı, nurlan. Böyle kapını örtürün, kapını bağlayın, sağ. Kapını bağlayacak. Kapını örtüyün. Gözle, gözle. Kaka, onun arkasını tak. Eyvallah, Allah xeyir versin. Deməli, əziz izləyicilər, gördüyünüz kimi betonumuz töküldü. Allah bir daha günlər bacıya xeyir versin. Bax, gözəl evində Allah bu evə əziyyət çəkən, zəhmət çəkən insanların da canını sağ eləsin, ömrünü uzun eləsin. Və istərdim, əziz izləyicilər, dünəndən bugün günlər bacımızın evinin günövrəsinin ikincisi üçün xərclədiyimiz vəsaitlə bağlı sizlərə hesabat verəm. Deməli, dünənlərim biz bir maşın qum almışıq 200 manatlıq. Bugün deməli, almatur məftil 253 manatlıq lider tikinti materialları satılan məhsədən almışıq. Mikser maşınına beton tökülməsi üçün 330 manatlıq deməli, simenti materialı yol pulu içində bir yerdə olmaqla cəm şəkildə 330 manat. Əlcək siqaretə 10 manat, şofer 5 manat, yəni lider marketdən almaturlar gətirən deməli şoferə vermişik biz 5 manat. Deməli burada hesablayaq görək cəmləmlər nə qədər. Deməli 200 manat üstə gəli 253 bərabərdir. Gəl bu laşdan azar aparat qatar bərabərdir. Deməli 798 manat 798 manat
Biz Günlar bacının evinə dünəndən bu gün, xüsusən düşürəm kameradan. Bəli, bəli. 798 manat vəsait xərcləmişik və Günlar bacı üçün əlimizdə, Günlar bacı üçün əlimizdə deməli. Deməli, əziz izləyicilər, Günlar bacı üçün əlimizdə var idi, var idi. 1007 manat, 1007 manatdan sonra xeyirxalq insanlar tərəfindən, yəni 5 nəfər xeyirxalq insanlar tərəfindən Günlar bacıya yardım göndərilibdir. İstərdim həmin şəxslərin də adlarını qeyd edəm. Deməli, birinci şəxs Rusiyadan, Makaskaladan, Masallı rayonu Qızıl Ağac kəndindən bir qardaşımız 1500 rubl vəsait göndəribdir. İkinci şəxs Rusiyadan, Sankt-Peterburq şəhərindən Ağcabədili Elgiz qardaşımız 1000 rubl göndəribdir. Üçüncü şəxs Rusiyadan Gədəbəyli qardaşımız 500 rubl göndərib. Dördüncü şəxs Rusiyadan Habil qardaşımız Bərdərayın Zümürxan kəndindən Habil qardaşımız 1000 rubl göndərib. Və beşinci şəxs, sonuncu şəxs Rusiyadan Lənkəranlı qardaşımız oğlu Emil Balanın adından 1500 rubl vəsait göndərdi. Deməli, cəm vəsaitləri hesablayacaq. Deməli, 1500, 2000, 3000, 4000, 5000, 500 rubl. Deməli, 5000 vurulsun 25-ə bərabərdir. 125, üstə də gələk 13 manat bərabərdir. 138, üstə də gələk 1007 manat bərabər. Deməli, cəm məbləğ edir 1145 manat. 1145 manatdan çıxaq 798 manat. 798 manat bərabər. Deməli, əziz izləyicilər, hal-hazırda Günlar bacının evinin tikintisi üçün əlimizdə 347 manat ehtiyat vəsaitimiz var. 347 manat. Deməli, Ukraynadan qardaşımız, uşaqlar, sizin üçün 200 dollar vəsait göndəribdir 5 nəfər şəxs üçün. Yəni, dünəndən bugün Bünövrə qazıntısında kimlər iştirak edib? Yəni, Cəfər qardaş üçün, Nurlan qardaş üçün, Rafiq qardaş üçün, Nurpaşa doktor sizin üçün və Hüsal qardaş üçün. 200 dollar vəsait göndərib, qardaş qeyd edib ki, həmən 200 dolları dünən, bugün burada işləyən uşaqların arasında bölərsən, Allah qardaşımızın canını sağ eləsin, ömrünü uzun eləsin və əziz qardaşlar, 1000 dollar isə, 1000 dollar isə hələlik olaraq evimizin tikintisi üçün qardaşımız vəsait yola salıbdı. İndi sabah qismət olsa həmən vəsaiti biz bankdan qəbul edəcəyik. Allah qardaş canını sağ eləsin, ömrünü uzun eləsin və 200 dollar isə maşınımızın alınması üçün vəsait qardaş qeyd edib ki, yola salacağım. İnşallah sabahlarım uşaqlar vəsaiti götürəndə hələnizin vəsaitinizi qəpiyinə kimi özünüzə verəcəyik. Deməli, əziz izləyicilər, maşınımız üçün bir neçə şəxsə maddi yardım göndərib istərdim. Fürsətdən istifadə edib o şəxslərin də adını qeyd edəm. Deməli, 2 nəfər şəxs maddi yardım göndəribdi. Deməli, 50 manat Bakı şəhərindən Ağcabədili Xalidə nənəmiz 50 manat göndəribdi və Naxçıvanlı Ordubad rayonundan qardaşımız 200 manat göndərib. O qardaş bildiyiniz kimi deməli, Familə bacının evinin tikintisini öz üzərinə götürən qardaş maşınımızın alınması üçün də 200 manat bizə hesabımıza yardım göndəribdi. Deməli, sabah əgər qismət olsa, Ukraynadan qardaşımız da 200 dollar vəsait göndərəcək. İnşallah maşınımızın da vəsaiti yavaş-yavaş cəmlənir. Belə, uşaqla kim sözü var? Nurpaşa doktor. Nədən bilən, maxandım? Allah xeyir versin, can çalınmadan. İnşallah burada şimdi də hava qarçam, onu da gəlb olsun, çay çəyir. İnşallah. İnşallah əziz izləyicilər bu günə olan 3-cü videomuzda tələsmə qoy çəksin. Başa çatdı. İnşallah sabah yenə çəkilişlərimiz olacaq. Sabah 2 qurbanımız olacaq. 2 qurbanlıq heyvan kəsəcəyik. İnşallah sabahki çəkilişimizdə görüşənə qədər videolarımıza sona qədər baxıb və videolarımızı abunə olub bəyənməyi unutmayın. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını.